yeni başladın Hozu? Hozeri bir oğlan da öyle. Terbiyeli, medeniyetli, yerini bilen bir oğlandır. Bildiğin ayı. On kamaz vurdu. Benim atamı vuranı doğru yaram. Bu kadar can güden neye lazımdı? Ne deyin sana? Ne deyin sana? Sen ne deyin sana? Sen muhafizəçilərə nəzarət eləyərsən. Aynur xanıma hücum eləyən olsa, onu basırsan, gözlərin kör eləyirsən. Eyni səni bunları beş dəfədir. Gel elə, gel elə, gel elə. Namık Qaraçuxurlu. Gidip hansı bir mühaniye sponsunu verirsen Pozu? O başında beli vardı, ananas vardı, kesmişti bunu. Kaktus başındı, gözde yaşındı, belin kaşındı. Hani bir adam kim oturur ki beyin çönür. sen, mən bıçaklandı. Bunun yazık Akif'e ne dəxilisi var? O biri Akif da aynı seveyim. O biri bazısı da beni sevirdi. Ata, gözün aydın. Kızımı tapıp getirmişəm. Salam. Rahat ölə bilərsən. Kətdə palatka qurmaq üzrə sezon bombardiriydim. Adnan deyirdilər, Kərim Benzema. Gəl buraya. Gəldim, gəldim. Gəl. Bu nə qa? Şuluğam da biraz elə şeylərdir şuluğam. Adam balası kimi yer saxlayamayken ortada. Bu dəfə yerim yaxşıdır, değil mi? Tapancağı götürdün. Yox, mən ancaq günü götürmüşəm. Ozu Can Güdən komediyası 1 noyabrdan Park Sinemada. Baş sponsor Aydin Şirniyatları. Sponsorlar Indigo Mətbəsi, Cərrah Oftalmoloq Gülşən Dikmən.